Axşamınız xeyir, hörmətli və istəkli televiziya tamaşaçıları. Bir həftəlik ayrılıqdan sonra yenidən vəd etdiyimiz kimi eyni məkanda və təxminən həmin vaxtda görüşünüzə gəldik. Bu axşam da fərqli olacaq. Biz çox maraqlı bir mövzu ətrafında söhbət açacağıq və xoşagəlimli ifalar da sizə təqdim olunacaq. Mövzunu bir qədər də konkretləşdirsək, şanson musiqisi ətrafında həm söhbətlərimizlə dəyərli fikirləri bölüşdükdə siz də bunun şahidi ola biləcəksiniz. Yeri gəlmişkən məmnuniyyətlə onları sizə təqdim edirəm. Əslində yaxşı tanıyırsınız və təqdimata ehtiyac yoxdur desək, burada da doğru alınır. Respublikanın xalq artisti Eldar Mansurov. Axşamınız xeyir olsun. Təşəkkür edirik dəvətimizi qəbul edib gəldiyinizə görə. Və artıq, əgər biz bu musiqi janrından söhbət açırıqsa, illərdir onlar da fəaliyyət göstərirlər və bugün özündə də kifayət qədər populyardırlar ki, bizim proqramımıza dəvətlidir Arzu Rzayev, Cəlal Abbasov və Nərmin Kerimbəyli. Axşamınız xeyir. Minnətdarıq gəlişinizə görə. Eldar müəllim, çox qədim yarama tarixi var. Haradasa 15-16-cı əsrə təsadüf edir. Şanson, mənə baxanda biri deyir ki, musiqi janrıdır, biri deyir ki, yəni ki, şəhər kupletləri oxuyan adamlara deyirdilər şanson. Bu günləri artıq bu bir növ rəsmiləşib və şanson adı altında bu cürə musiqilər, bax bu şanson adı ilə cəmaata tanınır. Tanınmış fransız nümayəndələrinin yaradıcılığında milli mənəvi dəyərləri əks etdirən xüsusi bir janr olaraq öz əksini tapmışdı. Eyni zamanda ədəbiyyatda da şeir forması olaraq qəbul edilmişdi. İstənilən halda ilk olaraq yarandığı mərhələdə hətta o fərqli səslənirdi və haradasa kamera üslubunda təqdim olunurdu Fransa kabarelərində. Amma sonra bir qədər popülarlığını qazanandan sonra o estradaya da yol açdı ki, tanınmış ifaçılar Edith Piaf, sonraki mərhələdə Joe Dassin, Dalida, müasirlərdən Lara Fabian, Patricia Cass kimi ifaçılar bu janra müraciət ediblər. Bilir ki, sizin də yaradıcılığınızda bu məxsusi yer tutaraq öz əksini tapır ki, istərdik bununla bağlı fikirlərinizi işləyik. Əslində, Paris musiqisidir, düzdür, paytaxt musiqisi. Yəni ki, o, mən elə başa düşürəm ki, düzdür, Eldar mənim demişkən, yəni Fransaya aid olduğuna, amma şanson... Burada bir necədir, belə qolları vardır. Deməli, şanson Paris musiqisidir və Paris də Fransanın paytaxtıdır. Mən, məsələn, belə bir düşüncəm var ki, və mən belə deyərdim, 90-cı illərdən etibarən mən bir, belə deyim, bərpaçısı kimi bu şanson Bakı musiqisinin, yəni sırf Bakı musiqisinin bizim, yəni burada rus dili də mütləq. Yəni, məxsusdur, yəni bu musiqi. Rus şansonu da bugün özündə çox məşhur. Amma Rusiyanın şansonu o ayrı bir şeydir. Yəni, düzdür, mən o saytlar açanda Rusiyanın şansonunda da orada varam. Heç xəbərim yoxdur kim orası aldı. Amma ki, o başqa bir şey. Bax, budur əsli yaradıcılıq. Bəli, amma ondan mənim xəbərim yoxdur, mənim uşaqlar dedilər. Amma ki, ümumiyyətlə, bu bizim Bakı musiqisi olduğuna görə, mən bunu hər zaman şansonu Bakı musiqisidirəm. Yəni ki, bu bizim neçə illər boyu bu musiqi var, nə qədər ki Bakı var, o qədər də bu musiqi, paytaxt musiqisi inkişaf edəcək və zənnimcə belədir. Minnətdar fikirləriniz var. Davam edək. Nərmin, sizin üçün şanson dedikdə hansı asosiativ fikirlər yaranır? Fransa, Paris? O qədər də yox. Mənim üçün də bu paytaxt musiqisidir doğrudan da. Mən bunu belə qəbul edirəm. Deməli, arzularının fikirlərlə üst-üstə düşürsün. Tamamilə, tamamilə. Tam dəstəkləyirəm, çünki eyni fikirdəyəm. Və əslində çox belə xoşladığım, dinlədiyim janrdır. Deməzdim ki, özüm çox ifa edirəm onu, yox. Əslində onu da qeyd etmək istədim ki, əksər ifaçılar nəyə görəsə kişi cinsindən olur daha çox. Yəni, mən tanıdıqlarımla, qadınlar o qədər də çox deyil. Yəni, bəlkə də xaricdə, amma Azərbaycanda belə deyəndə ağlıma gələn, yəni, bugünkü qonaqlarımız və digər gözəl ifaçılarımızdır. Mən də, yəni, çalışıram bu sahədə sevdiyim kompozisiyalar olduğu halda onlara ifa edirəm. Məsəl üçün, hansılardır ki, sizin sevginizi qazana bilər və nəyə görə? Çoxdur, mahnılar çoxdur, sözlər çox önəmlidir. Bəlkə birazdan bizdən xahiş edək, onlardan bir necəsini məmuniyyətlə elə canlı olaraq bizə və tamaşaçıları təqdim edək. Edərik. Elə isə siz hələ ki düşünün, biz Cəlalla davam edək. Əslində, bir o qədər də asan musiqi janrı deyil, Cəlal. İstənilən halda bəlkə də bəzilərində belə bir fikir yaranır ki, bunu ifa etmək üçün bir o qədər də səs diapazonu, səriştə, bacarıq, istedad gərək deyil. Amma nə qədər mürəkkəb olarsa, bir o qədər də onu təqdim etmək üçün çox vaxt sərf etmək lazımdır. Doğru mu fikirləşik? Şanson ayrı bir janrdır. O janrda yalan alınmır. Yəni, şansonda sənə ya inanacaqlar, ya inanmayacaqlar. Hər din sözün gərək mənalı deyəsən və onu yaşayasın.
onu yaşamadan, onu hiss eləmədən ömrünün axırına kimi öyrənə bilməzsən. O sənin qanında olmalıdır və mənə elə gəlir ki, onu öz damarından keçirdib, öz ürəyindən keçirdib oxumalısın. Biz isə inanırıq və qəti əminik ki, Arzu Rzayev ifası təqdim etdikdə həm bizi, həm tamaşaçıları buna inandıracaq. Buyurun Arzu.
ilişin sözlə biz vazvratma yarı boş bir vayamaya biz otvetma yarı boş bir vayamaya biz vazvratma yarı boş. Davam edirik. Bu anlarda qoşulan tamaşaçılar da salamlayırıq və bir daha vurğulayaq ki, veriliş boyunca biz şanson musiqi janrı ətrafında söhbət açıb çox xoşa gəlimli ifaları sizə təqdim edirik. Eldar müəllim, əgər biz yaranma tarixindən danışsaq, çox tanınmış ifaçıların adlarını çəksək, şübhəsiz Azərbaycanımızdan da bu musiqi janrı yan keçməyib. İlk olaraq kim canlanır xatirimizdə? Azərbaycanda bu indi şanson adlanan bir janr, yəni ki, çoxdandan var. İntihası var, şanson bilmirdilər. Yəni sonradan, uzun illərdən sonra Mirzə Babaya başladı deməyə ki, mən şansonam. O da nəyə görə dedi? Çünki nəsə İvman Tanla bir söhbət düşədə Mirzə Babaya da danışırdı İvman Tanla. Dedi, o şansondur, mən də şansonam. Yəni ki, bu şanson mahnıları deyəndə, bunlar da yazan lazımdır. Hələ bu mahnıları deyərdim ki, ilk dəfə hələdir. Tofiq Quliyevin mahnılarında da rast gəlirik biz şansın üslublu məsələn mahnılara. Hələ götürək, hələ o Bəxtiyar filmində də var bir neçə mahnılar. Hələ o Zibeydə, Azad bunlar özləri hamısı mahnı kimi şansın üslubuna gəlirlər bunlar uyğun. Ümumiyyətlə, Arzu müəllim, sizin ifanızda da bu hiss oldu. Bilmirəm nə dərəcədə sizin özünüzə qəlbən yaxındır. Haradasa kədər, hüzün, hicran, ayrılıq və bir qədər nostalji hisslər yaranır bu ifalar zamanı. Doğrumu fikirləşək? Ümumiyyətlə, şansonda şən, xoş ovqatlı belə ifalara çox nadir hallarda rast gəlinir. Yox, nəyə görə? Yəni, sadəcə olaraq bu ifa etdiyim, artıq 94-cü ildən ifa etdiyim bir kompozisiyadır. Sadəcə... Amma müasir səsləndir. Yeni aranjmanda, caz aranjmanında səsləndiyi üçün. Həm də ki, biraz bu... Doğrudan da nostalji hissləri aparandı. Nostalji albumundandır bu, mənim birinci albumundan, 94-cü. Amma əlbəttə ki, belə ritmik mahnılar da sözsüz ki, mövcuddur. Əsas mən həmişə demişəm, nə iş görürsənsə gör, istər mühəndirikdə, istər başqa, gələk sevgi ilə işi görəsən, əsas ürəkdir. O insana ki, ürəksiz ki, yanaşdına. İndi qıraqdan hələ bilirsən ki, tamaşaçı onu qabıl eləməyəcək. Yəni, necə qabıl eləməyəcək? Yola verəcək səni. Amma belə loru dinlə. Amma əslində o Həmən hiss olunur ki, bu insan bu ürəklə bu işi görübsə, ya ürəksiz görüb. Ona görə də bu oxumaqdan mən həmişə demişəm ki, bu Eldarın sözünün davamı, biri var rus dilində oxuysan, biri var rusca oxuysan. Ola ayrı-ayrı şeylər. Biz məsələn, mən indi burada muğama da toxunmuşam, yəni bu bir... O incəliklər hiss olunur. Elementlər. Və əsas budur. Əsas gərək ürəklə, ürək ki, olmadı. Yəni ses ola bilər böyük bir ses olsun, ola bilər kiçik bir ses olsun. Amma əsas ürəkdir. Amma əslində üsul və texnika deyilən bir anlam var. Cəlil, siz də yaxşı bilərsiniz. Elə bir az əvvəl də siz bu mövzuya toxundunuz. Onları mənimsəyəndən sonra haradasa bu ifanı səsləndirmək olar. Amma o qəlblərə yol tapmayacaq, yadda qalmayacaq. Doğru mu düşünürük? Bilirsiniz, bax, bayaqları mən Arzu müəllimin mahnısını qulaq astım. O mahnı mənim çox yadımdadır. 94-cü ildə kasetdə var idi məndə. Yəni, bu tamamilə başqa bir mahnı alındı indi, açıqdan. Yəni, həmin musiqidir, hər şey başqa. Amma neçə illərdən sonra başqa cəhdir. Belə baxanda illərlə oturub yazmaq olar. Hər gün siz bir hissiyat yaranır, hər gün bir ideya gəlir, hər gün bu havadan asılıdır. Bu ovqatda olmaq mütləqdir həmin ifanı təqdim edəndə. Yoxsa kifayət edər ki, sizin illər boyunca əldə etdiyiniz təcrübə, savadınız artıq buna bəsdir. Heç vaxt bəs deyil, heç vaxt bəs deyil. Yeni bir ifa olsun, köhnə bir ifa olsun. Bu cavabı gözləyirdim sizdən. Həmişə gərək insan onu duyğulansın, onu tam hiss eləsin, ona hazırlıqlı olsun. O halda yalnız o yüksək peşəkar səviyyədə təqdim oluna bilər. Və biz biraz əvvəl sizinlə bir məqama toxunmuşduq. Düşünürük ki, artıq seçim edərək qərar vermişsiniz proqramımızda nə ifa edəcəksiniz. Bəli, düşünmüşəm. Baxın, Elvin də artıq həyəcanlanır. Yeri gəlmişkən, Elvin Fəridli bizim Blütner piyanımızın tellərini canlandıracaq və birlikdə sizin ifamız olacaq. Biz Elvinlə ümumiyyətcə nəsə ifa etdikdə o improvizələr də çox edirik.
Bugün də düşünürəm ki, improvizələrimiz olacaq. Ona görə ümidvaram ki, maraqlı bir şey olar. Elə isə biz sizi bizim rayonumuz arxasına yola salırıq və Aslanda söhbət açılması ifanı eşitməyə hazır proqramımızın davamı. Davam edirik. Eldar müəllim, necə düşünürsünüz? Bu janrda ifa etmək üçün gərək ki, kifayət qədər səhnədə əldə etdiyin təcrübə olsun, savad, yoxsa elə gənc nəslin nümayəndələr də müraciət edə bilərlər? Yazanda mən musiqi yazmışam. Məsələn, ya da ki, mahnı yazmışam. O mahnını ifaçı ki, necə ifa edir? Bax, bu janra yönəlir. Məsələn, Mirzə Babayev hər hansı bir adam mahnısı olsa, elə ifa edir ki, görsək ki, bu mahnı şanson janrında çıxır. Məsələn, əsasən kino musiqilərində Mirzə Babayevin ifalarını işidirik. Onlar 100-100 şanson üslubundadır onlar. Əlbəttə ki, improvizasiya çox böyük rol oynayır bizim işdə və Cəlal ondan qabaq çox düz qeyd elədi. Daha önce o sənin sualına düz cavab verdi. Buyurun. Mənim əstədim o mövzunu, davam etdirim. Buyurun. Hər dəfə bir cürə alınır ifa. Yəni ki, məsəl, şəxsən məndə belədir, məsəl. 100 dəfə eyni mahnını çinlər, 100 dəfə də ifa edəyim, heç biri bir-birinə oxşamayacaq. Yəni, mən onu, belə deyim, fiksasiya eləyə bilmirəm. Dəqiq ki, məsəl, buradan bura qədər, ha, bu belədir.
Şansonu tək aiddir. Ümumiyyətlə, Eldarmış ki, musiqiyə aiddir. Yəni ki, Eldarın mahnıları da elədir. O ki, qaldı ifaya düzdür. Yəni, hər dəfə bir cürə olur. Mən o vaxt bu şanson musiqisini qoyaq bir kənara. Elə balaca mən kənara çıxım. Xalq mahnısı. Azərbaycan xalq mahnısı Dəli Ceyran. O vaxt mən oxumuşdum onu. O vaxt Qızıl Payızda da onu. Qızıl Payızda 88-də. Orada ifa eləmişdim səhnədə. Orada Eldar çalmışdı Zagulzadə. İndi artıq Şvetsiyədə yaşayır. Bizim çox gözəl dostumuz. Çox gözəl ifaçımız, piyanistimiz. Və orada mən onu necə ifa elədimsə, canlı ifa elədim, yazdılar onu. Ondan sonra o fonddadır, bizim radio fondundadır o ifa. Mənə təklif gəldi ki, gəl onu bir də yazaq. Gürcüstandan o vaxtı Gran Plastinka yazırdılar. Maraqlı bir şeydir mən özüm. Buyurun, buyurun. Və dedilər ki, biz onu Plastinkaya yazmaq üçün, dedim ki, oxumuşam da onu. Yox, yəni bizim Respublika televiziyasından təklif gəldi ki, gəl onu bir də tezdən oxu ki, onlar özləri yazmalıdır. Dedim, bu hazır bir şeydir də. Yazılıb stereo rejimində, yəni ki, formata uyğun. Dedi, onlar onu qəbul edəməyəcək, özləri gələk yazsınlar. Dedim, mən onu elə oxuya bilməyəcək. O bir dəfə olur. Doğrudan elədir. Bir çox ifalar var. Yəni ki... Bax, hələ bu səbəbdən biraz əvvəl mən bu suallara müraciət etdim ki, dəfə bədəfə siz onları ifa etdikdə yəqin ki, fərqli olur. Eynən onu təkrarən ifa etdikdə mümkün deyil. Yox, mümkün deyil. Əslində, baxır mahnıya, əlbəttə ki, baxır mahnıya. Amma mənə elə gəlir ki, canlı ifa, ona görə də canlı o emosiyanı, hər dəfə sən bir emosiyanı yaşayırsan. Elə biraz əvvəl biz şahid olduq. Və düşünürük bu son deyil. Müxtəlif növ, yəni onu çatdırırsan və hər dəfə də biraz fərqli alınır, əlbəttə. Amma əgər məqsəd odur ki, 100% sən təkrarlayasan, əvvəlki çıxışlarsan, onu dinləməlisən, dəfələrlə dinləməlisən. Hətta özünüzü belə. Əlbəttə ki, özümüzü belə. Amma əgər ki, biz özümüzü biraz sərbəst, səhnə də sərbəstlik tələb edir. İfaçıdan mütləq səhnə. Yəni, təkcə bəstəkarın əsəri deyil. Yəni, o imkanları o yaradırsa, səhnədə də gərək bu sərbəstlik olsun. Mütləq olmalıdır, mütləq. Çünki ifaçıda o sərbəstlik yoxdur, daxili sərbəstlik yoxdursa, o necə çatdıracaq mahnı? Həm söhbətdə bu sərbəstlik olmalıdır. Mütləq, sizin üçün, bax, bu işdə ən əsası hansıdır? Musiqi, yoxsa sözlər, yoxsa ümumilikdə vəhdət təşkil etmədir? Məsələn, yəni bax, ki, payız yağışı var, bildik ki, sizin repertuarınıza daxildir. Elə yeri gəlmişkən Eldar müəllimin bəstəsidir. Bəli, bəli, Eldar müəllim necə deyibsə, o gözəl musiqidir. Amma mən onu şanson kimi ifa eləmişəm. Yəni, indi belə alınıb. Bəlkə biz yenidən həmin musiqi incisinə müraciət edək və hazırda tamaşaçıların da qarşınızda çıxış edərək onu ifa edəsin. Həsrətə dözməyi kim sanırasa, hayal var ürək
həsrətə dözməyi kim sanır asa Hayallar ürəkdə təpərdə qalmıb Bu payız yağışı yağır ömrümə Daha o günlərə qayıtmarıq biz Bir sevgi həsrəti yağır qəlbimə Hicran ağrısını unutmarıq biz Hicran ağrısını Fransada yaransa və əsasını götürsə, sonrakı mərhələdə bütün Avropada artıq populyarlaşmağa başladı və nə yaxşı ki, Azərbaycandan da yan keçmədi. Bu mövzə biz nəzər saldıq. Eldar müəllim, şansona müraciət edən digər musiqi janrlarında ifa edə bilər, yoxsa gərək ki, sırf bununla məşğul olasın? Bu, köməklik göstərir yaradıcılığına, yoxsa əksinə? Müğənni hamısını oxuyur. Yəni ki, şansonu da oxuyur. Şanson əgər janr kimi götürsək, yəni bir janrdır sevona, müğənni oxuyur da. Yəni, bu müğənni adam hamısını oxuya bilir bunların. Yəni ki, bu sən deyən bələ böyük fərqi yoxdur. Azim əlb, siz necə bilirsiniz? Əsas melodiyadır. Bəstəkar mənim üçün melodistdir əsas. Əsas melodiya yoxdursa, melodiya yoxdur. Məsələn, götürək, tutaq ki, Rusiyaya bir balaca o tərəfə ekskurs eləyək də. Zatsepin, Aleksandr Zatsepin. Üçüncü planetin sirri. Orada o musiqi ki var, adi. Və bir də o diqqətlə qalsın, o onun musiqisidir. Çox gözəl bir musiqidir. Yəni ki, o melodistdir. Ya tutaq ki, Raymond Pauls, məsəl. O melodistdir, yəni əsas melodiyadır. Melodiya varsa, o şanson üslubuna biz qayıdırıq da gəlir. Orada o deməli var. Bir də ki, sözlə musiqinin vəhdəti olmalıdır, mütləq. Bir də ki, bu şanson ki, ifası ki var, bu biraz abuhavadan da asılıdır. Əslində, bizim ifaçıların və müğənnilərin vəxti bu sardan daha çox gətirib. Nəyə görə? Çünki bizim milli muğamlarımız istənilən musiqi janrına müraciət etməyə imkan yaradır və belə bir fikir var ki, hər bir musiqinin kökündə muğam mənir. Bunu Eldar müəllim daha yaxşı bilər və təsdiqləyir. Sizə bu baxımdan necə köməkli edirmi? O milli incəliklər, xalq mahnılarımızda olan o xallar, muğamda olan boğazlar, o ənənələr hansılar ki, bugün özündə də bizdə yaşadılır. Şübhəsiz yaradıcılığınızda bu öz təsirini tapır və müsbət Mütləq təsirini tapır, çünki mən həm xalq musiqisini çox sevirəm, dinləyirəm, həm də çalışıram onu öyrənə. Mən yenə də elə öyrənirəm o prosesi, çünki çox mürəkkəbdir, gəliz deyir, mürəkkəbdir. Mükəmməz xəzinədir, əlbəttə. Bəli, amma dəstxət yaranır da, hər ifaçının öz dəstxətdə olmalıdır. Fərq etmir əvvəllər və indiki zamanda gözəl ifaçılar varsa və onlar artıq özləri bir məktəbsə, onları yamsılamaq, onlara özünü oxşatmaq olmaz qəti. Hər insan öz yolunu tapmalıdır, özü hiss etdiyi kimi, amma düzgün müəllimlə işləyərək, əlbəttə ki, məsləhətlər alaraq özünü püxtələşdirməlidir. Yəni, məncə, yalnız bu yolla sən artıq hansısa bir fərqliliyə nail ola bilirsən. Ki, sonra ifa edəndə desinlər ki, bu Cəlal idi, ifa etdi. Eşidən kimi artıq məlum olur ki, bu. Onu heç kəsə səs almaq mümkün deyil. Səs rəngi, əlbəttə ki, tembr, səs rəngi çox önəmlidir. Cəlal, yəqin siz də bu fikirlə razısınız. Çünki istənilən halda ifanızda bu öz əksini tapır. Bilirsiniz, mən çoxdan, belə demək biraz çətindir burada, 99-cu ildə bir musiqiçi var idi, Şəh Məhmədov Nadir. O bir söz deyirdi ki, bax, mən musiqiçiyəm. Mən Chopin-i çala bilərəm. Dalınca tərəkimə rəqsini çala bilərəm. Dalınca Rusya murqanı çala bilərəm. Niyə görə müğənni çıxıb, məsəl üçün, bir Azərbaycan musiqisi bir xalq mahnısını oxuyub, Ondan sonra bir klasik musiqini, yəni bunu öyrənmək lazımdır da, balam. Yəni, o vaxtda mənə onu necə deyibsə, mən getdim Azərbaycan konservatoriyasını bitirdim opera sinifində.
Moskvada şanson oxumuşam. Azərbaycanda Azərbaycan mahnılarını oxuyuram. Rusiyaya çağırırlar sırf Rusiya şansını oxumağa. Elə konsertlər var ki, məni patriotik Azərbaycan mahnıları üçün bir klasik müğənni kimi dəvət edirlər. Elə konsertlər var ki, məni şanson müğənnisi kimi dəvət edirlər. Və şanson janrına da bir məsələ getirmək istəyirdim. Niyə görə biz deyirik ki, şəhər şansonu? Fransanın o dillər cəmadı başqadır. Ona görə Fransanın şansonu bu cürdür. Rus şansonu Bakı şansonu ilə tam fərqlidir. Arzu müəllim oxuyanda, rus dilində də oxuyanda bilinir ki, bu Bakı şansonudur. Ləhcəsindən, ürəyindən, o necə deyibsə muğam da ona qatır və bu sırf bu bizim də Bakınındır. Bakı necə öz şəhərdir, bunun necə cəmadı var, o cür də o şansonu qulağa asır. Bəs əslində ifa zamanı bu necə görünür və səslənir? İstərdik elə səslənir.
Biz devam edirik. Bugün əslində Eldar müəllim desək ki, gənclər üçün çox geniş şərait yaradılıb. Yəqin ki, burada da doğru anlar. İstənilən halda Azərbaycan televiziyasında, mədəniyyət kanalında gerçəkləşən çox sayılı layihələr həmin o gənclər üçün geniş üfüqlər açır. Məsələn, onlardan biri ilə Nərmindəki Səs Azərbaycan layihəsində tanındı, populyarlıq qazandı. Amma bu hələ son deyil. Sonrakı mərhələdə ilə Nərmindəki təsdiqləyir digər iştirakçılar olduğu kimi bu qayğını öz üzərində hiss edir. Bugün özündə demək olar ki, bütün imkanlar var. Onlara qalır bu istedadını nümayiş etdirmək və bu işdə şübhəsiz bizim televiziyamız, radiomuz onlara böyük dəstəkdir. Mən həmişə demişəm ki, Azərbaycanda bir nömrəli televiziya Azərbaycan televiziyasıdır. Azərbaycan televiziyası bir nömrəli kanaldır ki, bütün hər şeyə istəyir, məsələn, musiqi sahəsində istəyir, ədəbiyyatda istəyir, hər hansı bir sahədə. Və həm keçmişi göstərir, yada salır, qoymur unutmağa. Və təzə cavanlar üçün də yol açır. Bəli, bugünün özündə televiziya sayəsində uğurlara imza atan hər bir insanın peşəkarı mütəxəssisin bioqrafiyasında məhz Azərbaycan televiziyasının ünvanındadır. Arzu müəllim, necə dəyərləndirirsiniz siz? Bugünkü gündə, əlbəttə ki, bizim Azərbaycan Dövlət Televiziyası böyük zəhməti var. Yəni, böyük köməyi var, dəstəyi var bizim gənclərimizə. Və istedadlı gənclərimiz də deyim ki, azdır. Deməzdim, çoxdur, amma azdır. Var. Var. Var və onlara da, əlbəttə ki, həm mənəvi, həm dəstək lazımdır. Yəni, nə barədə? Efir böyük bir qüvvədir. Efir böyük qüvvədir və o reklam xarakteri da geniş tamaşaçı və dinləyici auditoriyasına tanınması üçün, əlbəttə ki. Əlbəttə ki, əlbəttə ki. Və ona görə də mən deyərdim ki, böyük zəhməti... Də, kömək edin, cənab, alacaq, çox yanda fırlanır, tərşəyidir. Televiziya gənclərə kömək eləməlidir. Əsas kömək nədən ibarətdir? Gənclərə efir vaxtı verilməlidir. Verdişlərdə, konsertlərdə iştirak eləməlidirlər. Bu da hamısı bizim Azərbaycan televiziyasında var. Elədir. Belə demək istəyirdim. Tamamladı. Gənclər üçün təşkil olunan konsertlər, eyni zamanda gənc bəstəkarlar üçün keçirilən müsabiqələr, telli layihələr, siz özünüz də şahid olmuşsunuz, iştirak etmişsiniz və bugün özündə də artıq siz müstəqil olaraq fəaliyyətinizi davam etdirdiyiniz halda Azərbaycan televiziyasının dəstəyini üzərinizdə görürsünüz. Görürəm, hiss eləyirəm. Mən çox şadam ki, mən dəvət olunuram mütəmadi və ələ xüsus da sizin verilişinizə. Çünki burada həm improvizələrə yol verilir, həm müxtəlif imkanlar yaradılır bizlər üçün və mən buna görə çox şadam və böyük məmuniyyətlə həmişə iştirak edirəm sizin verilişinizdə. Təşəkkür edirik. Cavab, yəqin siz də elə həmin söhbətə qoşulduqda bu fikirlə razılaşarsınız. Çünki əgər bu dəstək olmasa, bu imkanlar yaradılmasa, bu layihələr gerçəkləşməsə, həmin gənclər necə öz istedadlarını nümayiş etdirir? Necə daha geniş auditoriya qarşısında çıxış etsinlər? Mümkündür, mümkündür. Yəni ki, həmişə də belə olub, mənə elə gəlir, indiyəcə də davam edilir. Yəni, bizim axsaqqallarımız elə qabağımızda oturub. Burada elə demək olar ki, onların, məsəl üçün, mən şəxsin deyə bilərəm ki, Eldar Mansurovun musiqisi ilə mən gəlirəm bura. Yəni, həmişə gördüyüm bu məsələlərdə həmişə köməkliklər olub. ASTV mənim ilk çıxdığım bir kanaldır. Yəni ki, bugün özündə də Azərbaycan televiziyası kimi mənim üçün ən vacib bir kanaldır. Yəni ondan da yuxarı mən bir şey görürəm. Məkanı sizin üçün. Və belə olduğu vəziyyətdə şübhəsiz siz həm çıxışlarınızı, həm ifalarınızı tam fərqli, tam dolğun şəkildə təqdim edirsiniz desək, doğru anlar. Elədirmi Nərmin? Bəlkə onlardan daha birisini hazırda bir seyirdə götürə tamaşaçıları təqdim edək. Gözlərim hər axşam axtarır səni, ürəyim yollardan qayıtmır evə. Sənsiz dalhalarda tanımır məni, neyləyim ürəyim heç yatmır evə. Payız gəldi, uçdu getdi quşlar, sən də getdin, bax yağdı yağışlar. Payız gəldi, uçdu getdi quşlar, sən də getdin, bax yağdı yağışlar. Payız gəldi, qərib oldu dəniz, bu dənizin gözü yaşdı sənsiz ya, bu dənizin gözü yaşdı sənsiz. Na naši uličky večer zimno, volšebným fonarem svieti.
светится окно, и каждый вечер мне дарит солнце свет, когда мелькает в нем милый силуэт. Нет, не смогли уговорить меня побыть вдали от этого огня. Нет, не смогли уговорить меня побыть вдали от этого огня. Я не веду обидом горький счет. Я жду тебя, как парус ветра ждет. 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 Böylecə istəkli televiziya tamaşaçıları, hörmətli həmsöhbətlərimiz, biz proqramımızın sonuna doğru irəliyirik. Bəlkə də veriliş boyunca sizə ünvanlaya biləcəyim sualı gözləyirdiniz, amma hələ onu eşitməz. Və ümumiyyətlə, bu proqrama son fikirlərinizi istərdik, eşidək. Arzu müəllim, buyurun. Tövbə, mən sizin komandaya təşəkkürümü bildirirəm. Uğurlar arzu edirəm birinci növbədə. Təşəkkürümü bildirirəm ki, bizi də yad edib, arada dəvət edirsiniz. Böyük məmnuniyyətlə hər bir verilişdə iştirak etməyə hazırıq. Sizə can sağlığı, uzun ömürlü olsun verilişimiz. Minnətdarım. Və hər zaman belə gümrah, pozitiv, necə deyim, şəkildə veriliş davam etsin. Təşəkkür edirik. Nərmin, buyurun, sizə işləyək. Biz müxtəlif mövzularda proqramlar hazırladığımız halda siz dəvət alırsınız və hər proqramda özünüzə məxsus həm ifaları, həm də bizim suallarımızı cavablandırırsınız və bugün də belə oldu. Bəli, bugün də belə oldu və mən əminəm ki, növbəti dəfələrdə də belə olacaq. Mən məmnuniyyətlə dəvətləri gözləyəcəm və ümumiyyətlə bu verilişin, bugünkü verilişin mövzusuna gəldikdə demək istərdim ki, paytaxt musiqisi. Hesab edirəm ki, çox önəmlidir. Onu yaşadmaq lazımdır. Onun məktəbini davam etdirmək lazımdır. Mən çox istəyirəm ki, 100 ildən sonra da bizim paytaxt musiqimiz sevilsin və dinlənilsin. Biz də bunu arz edək. Cəlal, sizə müraciət etdikdə bir məqamı istərdim. Qısaca olaraq tamaşaçılarımızı da xatırladaq. Bəlkə də çoxları bu haqda məlumatlı deyil. Azərbaycan müstəqilliyini əldə edəndən sonra, elə biraz əvvəl də vurğuladığımız kimi, gənclər qarşısında böyük üfüqlər açıldı və ölkə daxilində siz uğur qazandığınız halda sonrakı mərhələdə ölkəmizi təmsil etdiniz. 2000-ci illərə təsadüf edir. Sizin məsələ Rusiya səviyyəsində keçirilən bir festivalda iştirakınız həqiqətən də təqdirə layiqdir ki, siz Grand Prix-ə layiq gördünüz və hətta sizin orada səsləndirdiyiniz ifa sonraki mərhələdə çox sayılı proqramlarda, layihələrdə, radiostansiyalarda təqdim olundu. Mən hələ siz demişkən, bir Azərbaycandan mən gedib cəmi cümlətəni 4 festivalda iştirak eləmişəm. Biri Türkiyədə, biri Ukraynada, biri Rusiyada, biri də Azərbaycanda. Cəmi cümlətənə 4 festivalda olmuşam və o 4 festivalın 4-ündə də mən Grand Prix qalib olmuşam. Yəni 5 dəfə getməmişəm ki, 4 dəfə oldum, 4 dəfə getmişəm. Və 2000-ci illərdə Qulay Duşa festivalında olmuşam. Bir mahnı yazmışdıq. Bizim Allah rəhmət eləsin Zaur Kamal adında bir bəstəkar. O yazmışdı musiqini. Sözləri Aleksandr Bilov tanınmış rus besini, payet şair. Və o mahnını mən oxumuşam ilk dəfə Moskvada. O mahnı getdi, çıxdım mən o mahnı ilə festivala və yeganə bütün millətlərdən var idi orada. Nə millətlərdən deyirsiniz var idi, bütün SNG birləşmişdi orada. Mən Azərbaycandan gəldim, rus şansonu oxuyurdum. Yəni, Bakı şansonu deyilirdi, rus şansonu. Və o rus şansonu ilə mən orada Grand Prix qazandım. Ondan sonra o mahnı şanson radiosunda və milyon tirajı ilə bütün Evropaya və Rusiyada o mahnı gedib. Şanson disklarında, şanson zborniklarında. Yəni, mən onu sonra bilmişəm ki, nə boyda bir iş idi. Valla, heç bir böyük bir, özüm üçün bir şey saymamışdım ki, bir gedib. Festival idi mən iştirak edəm. Amma məsuliyyətlə yanaşdığınız sağlam nəticəsi... Yəni ki, onun nəticəsini mən bilə bilməzdim ki, bütün Rusiya o mahnı sevəcək. Ondan sonra da Moskvadan Rusiya müğənnisi Ləli Razmaxova ilə mən o mahnını duet oxudum. O da getdi, demək olar ki, böyük bir abarot gördü Rusiyada. Bəlkə də bugün proqramımızın sonunda sizin repertuarınıza və yaradıcılığınıza müraciət edikdə o əsəri
eşidək və tamaşaçılara təqdim edək. Amma Eldar müəllimə müraciət edib onun son fikirlərini öyrənəndən sonra. Əslində Eldar müəllim, bugünkü uğurlarımızdan söhbət açırıqsa bütün bunlar öz-özlüyündə yaranmayıb. Azərbaycan dövlətinin səyi nəticəsində Azərbaycan musiqisi, ümumilikdə mədəniyyəti bütün dünyada tanınır, sevilir, təbliğ olunur. Bilirsən, biz doğrudan da, yəni ki, mənim şu danışanda nedənsə hər dəfə gədirəm, məsələn, əvvəllərdən, yəni ki, Sovet dönəmindən, o dövrdən. Amma belə baxanda, Azərbaycanın 90-cı ildən bugünə qədər belə baxanda yeni müstəqil deyən, bir dövrü gəldi, çıxdı ortaya. Və bu müstəqil dövründə düzdür, əvvəllər çox çətinlik idi. Hər sahədə idi, həm siyasi tərəfdən, həm təbabətdə, həm deyərdim ki, mədəniyyətdə hər çətinliklər vardı. Amma yavaş-yavaş hamısını keçdi bu deməli, çətinlikləri. Bu günləri belə baxırıq açıq da doğrudan, gör nə qədər məsələn Azərbaycan deyərdim ki, məsələn müsabiqələrdə iştirak edir. Məsələn, Avrovision-da iştirak edirdi. Yəni ki, başqa məsələn çoxlu proyektlər oldu Azərbaycan. Məsələn, hələ götürək Mehriban xanım Əliyevanı. Bütün məsələn sülh məramlı işlərlə məşğuldur. Yəni ki, bütün Azərbaycanın deyərdim, ən yaxşı ifadçılarını, ən istedadlılarını hər zaman, elə ki, hansısa ölkədə bir Azərbaycan günləri keçirilir, hamısını götürür, aparıqda göstərir. İstəyir bir dəfə olsun, tək oxuyan ifadçı, istəyir orkestr olsun. Bu belə ki, hamını Azərbaycanın çalışanlar hər sahədə tanıtırsınlar. Yəni, bütün bu şeylər hamısı, məsələn, həm Heydar Əliyev fondu öz tərəfindən bu Azərbaycan musiqisinə, Azərbaycan mədəniyyətində böyük qulluq eləyir. Ondan başqa bizim hələ bu Azərbaycan televiziyamız. Bax, görün, nə qədər bu müsabiqələr, cürbəcür deyərdim, tədbirlər hamısını işıqlandırır. Yəni, bunlar hamısı kimin üçün olur? Bunlar hamısı Azərbaycan xalqı üçün olur. Bu cavanları da yetişdirib ortaya çıxartmaq, bunlara, məsələn, yol açmaq, bu da hamısı bizim gələcəyimiz üçündür. Ona görə uğurlar diləyirəm ki, bu davamçılıq, yəni davam eləsin bütün bu şeylər hamısı. Hamısı Azərbaycanımızın xeyrinədir. Minnətdarıq Eldar müəllim. Hər birinizə dərin təşəkkürümüzü bildiririk və artıq proqramımızı yekunlaşdırıq. İstəkləyən söhbətlərimiz və dəyərli tamaşaçılar ilə biraz əvvəl haqqında söhbət açdığımız musiqi əsərini Cəlal Abbasov təqdim edəcək. Biz isə hamınıza xoş həftə sonu diləyilə sizinlə sağollaşırıq. Əldə etdiyimiz nailiyyətlər göz önündədir. Azərbaycan bayrağı bugün dünya bayraqları sırasında böyük vüsətlə dalğalanır və bizi daha xoşbəxt gələcəyə səsləyir. Görüşərək, salamat qalın. Прямо как есть, не гляже.
устали прощать и не верить в те иллюзии нашей любви. Я оставлю ключи за дверью, ну а ты как захочешь живи. Мы устали прощать и не верить в те иллюзии нашей любви. Я оставлю открытыми двери, ну а ты, если хочешь, дождись. И не верить в те иллюзии нашей любви. Я оставлю ключи за дверью, ну а ты как захочешь живи. Мы устали прощать и не верить в те иллюзии нашей любви. Я оставлю открытыми двери, если хочешь, дождись.